Yəqin də bura kimi dayandı, çünki ne işin bunu həll edərdilər, sökülsün, sökülməsin. Deyəsən, bura kimi dayandı. Orada da uşaq villaya biraz önce yaxşı görmüşdür. Hə də? Evin içi o tərəfdən bura burda. 3 metr zabor qaldırıb ki, birinci görsən, su da görsənir. Orada da sağ tərəfə tutmaq lazımdır, parkovkaya girmək üçün. Sol tərəfdə razvorotdur. Onu da desəm ki, gürcü qarışıq bir həkimdir, gürcü azıbıcan qarışıq. Necə bunların sözlərinin həkəsi yoxdur elə, restoran gürcü, həkim gürcü. Bu yolun da şəhərə gedən tərəfi yenə biraz babaqdır, abrat gələn pistir. Bura kimi tez gəldik, hə? 5 yürü dayanmadı, uçduq gəldi. Hələ iş vaxtından çıxan vaxt az var. 4-dür, 50 saat. Öyrəndin konsert nə konsertidir? Orada yazılıb ki, bir italyanlardır. Obrusu yaxşıdır, o Kamança festivalına gəlib baxmaq istəyərdim. Zeyman istə olacaq ancaq orada. Şeydə. İçəridə? Su da götürmədim, yadımda idi o. Su. Bak. İçimi. Ehtiyatlı olsun. Sen istemiyordun, hiç soruşmadın.
sabah gələk edim şey eləyim, mən deyim sabah nəyə çıxım, sabah mən gedim bir səbəti aparım şeydə, bagaj bağlı. Yaxşı da yenə yol boşdur. Haa. Yaxşı oldu, tez gəyib, rahat gəyib gəldi. Haa, elə olsa hədən də əvvəlki kimi, yoxsa axır vaxtlar gitmiyormur axı? O gündən üstünə gedən də nə idi yəni? Bütün yol uzaq şey, basırıq. Hələ xərətdə loppana girər, çox keç kimi loppana gedirsən. Ha, gözəl, bax belə lazımdır. Bax belə lazımdır. Girib dalında miqat deyir mənə tələsdir. Hara tələsdirsən sən? Saxlandı cərməsini de. Bəlkə də orada gözləyirəm, çəkə qabağa saxla. Maksudu da vaxtından qabaq yola. Buradadırlar ya, oturma. Gördün, dağında durulur orada. O karpılar sadılardır ya yola yani şey. Yəqin hə, paltarları da çıxarır oradan, dökür oradan. Güzel olun bir qabağını ala bilmirlər. Kimsə otuzdur orada dəbirmək necə? Həm də özəlləşdirib pul qazandırır oradan bizə. Özünə istifadə edir Allah. Çörək almayacaqdı, hə? Yox, çörək almıram. Deyir, bir daha buradan. Atılma, bir dənə limon alın. Thank you.
gedib çıxa bilərsən biraz içəriyə. O gün eləmiş çıxmışdım. Yo, niyə? Xona olarsa saxla. Olar, ha, hata baram.